Prognoz TV kanalına hoş gelmişsiniz. Qoç, maraqlı və vacib söhbətlər, eləcə də planlarınıza təsir edə biləcək xəbərlər sizi onları dəyişməyə məcbur edəcək. Uzaqdan gələn xəbərlər düzgün qərarlar verməyə kömək edəcək. Gözlənilməz təkliflər də istisna edilmir. Çox tərəddüd etmədən onlara razılıqla cavab verəcəksiniz və belə bir qərara görə peşman olmayacaqsınız. Səfərlər yaxşı keçəcək, çox canlı təəssüratlar verəcək. Uzaq bir yerə getməyə qətiyyən ehtiyac yoxdur, evinizin yaxınlığında sizi xoş sürprizlər gözləyə bilər. Ancaq yaxşı bir əhatə də pis olmaz. Qeyri-adi ideyaların doğulduğu gündür. Siz onları tez bir zamanda həyata keçirmək istəyəcəksiniz. Ancaq tələsməyə ehtiyac yoxdur, hərəkətlərinizi və onların ehtimal olunan nəticələrini düşünməyincə hərəkət etməyin. Səhv etmək riski var, yaxşı tanıdığınız insanları dinləməyə dəyər. Həm köhnə dostlar, həm də qohumlar əla məsləhətlər verəcəklər. Bəzi xoş ev hadisələri, yaxınlarınızla bağlı gözəl xəbərlər ola bilər. Günorta ailə üzvləri ilə ünsiyyət üçün əla vaxtdır. Siz fikir ayrılıqları və mübahisələrdən qorxmadan çox şey haqqında danışa bilərsiniz. İdeyalarınız haqqında danışmaq, həm fikir insanlar tapmaq üçün yaxşı gündür. Hətta əvvəllər yalnız öz planları ilə maraqlananlar da sizi diqqətlə dinləyəcəklər. Əvvəllər buraxılmış səhvləri düzəltmək imkanı yaranacaq. Özünüzü düzgün aparsanız, gərgin şəkildə inkişaf edən münasibətlər nəzərə çarpacaq dərəcədə yaxşılığa doğru dəyişəcək. Səfərlər yaxşı alınacaq. Bu fikir istər əvvəlcədən planlaşdırılmış, istərsə də qəfildən baş tutan səfərlərə aiddir. Günorta saatları bir çoxlarına çoxdan gözlənilən xoş xəbərlər gətirəcək. Buğa, siz çox şey edə bilərsiniz. Paxıllığa səbəb ola biləcək bir əzm nümayiş etdirəcəksiniz, yolda maneələr yaranarsa planlarınızdan əl çəkməyəcəksiniz. Təcrübəniz məqsədinizə tez çatmağa kömək edəcək, başqalarının gücü çatmayan nəticələr əldə edəcəksiniz. Fərqli insanlarla yaxşı yola gedəcək, heç kimin yaxınlaşa bilmədiyi belə insanları mükəmməl başa düşəcəksiniz. Dostluq və ya sevgi münasibətlərin başlanası da istisna edilmir. Gün təmir-tikinti ilə bağlı məsələlərin həlli üçün münasibdir. Siz planlaşdırma edə, material seçə, lazım olanları axtarıb tapa və ala bilərsiniz. Günün ilk yarısı həm sadə, həm də mürəkkəb faydalı işlər üçün münasibdir. Hər işlə əla bacaracaqsınız, əvvəllər hamını çaşdıran problemləri tez həll edəcəksiniz. Əgər yeni bir şey öyrənmək lazımdırsa, bu problem olmayacaq. Köhnə tanışlar həvəslə kömək edəcəklər, çox vaxt bu barədə onlardan xahiş etməyə də ehtiyac yaranmayacaq. Günün ikinci yarısında xüsusən də təkcə sizin üçün vacib olmayan məsələlərdə ciddi qərarlar qəbul etməmək daha yaxşıdır. Bu, vəziyyəti real qiymətləndirmək, illüziyalardan və yalan ümidlərdən qaçmağın çətin ola biləcəyi vaxtdır. Vacib məsələlərin müzakirəsi üçün yaxşı gündür. Həmsöhbətləriniz əvvəllər ortaq dil tapa bilmədiyiniz insanlar olsa belə, bugün hər şeydə razılaşmaq şansı olacaq. Bir neçə gün ərzində tələb olunacaq sənədlərin, rəsmi sorğuların, hesabatların hazırlanması ilə məşğul ola bilərsiniz. İntuisiyanıza qulaq asın, onun sayəsində şəxsi münasibətlərdə nə isə yaxşılığa doğru dəyişməyi, onları daha isti və etibarlı hala gətirməyi, fikir ayrılıqlarına son qoymağı bacaracaqsınız. Günorta sevgililər üçün xoş sürprizlər vəd edilir. Əkizlər, çoxlu yaxşı fikirlər ortaya çıxacaq. Düşündüyünüz hər planı dərhal həyata keçirmək mümkün deyil, ancaq intuisiyanız sizə hansı istiqamətdə tələsməyin lazım olduğunu və nəyi təxirə sala biləcəyinizi söyləyəcək. Zamanla vacib bir şeyi xatırlayacaqsınız, bu səhvlərdən qaçmağa imkan verəcək. Əvvəllər əldə etdiyiniz həyat təcrübəsi sizə kömək edəcək. Siz təxəyyül və yaradıcılıq tələb edən işlərdə yaxşısınız. Amma dəqiqlik və təfərrüata diqqət lazım olan yerdə problemlər yarana bilər. Nə yaxşı ki, yaxınlıqda hər şeyin öhdəsindən gəlməyə kömək edəcək bir yaxın adamınız var. Səhər qanqaraçılıqdan qaçmaq çətin olacaq. Tez-tez xırda şeylərdən narahat olacaqsınız, başqa vaxt diqqət etmədiyiniz bir şeyə görə əsəbləşə bilərsiniz.
Xoşbəxtlikdən ətrafınızda sizi şənləndirməyi bilən insanlar var, onlardan dəstək istəməyə də ehtiyac yoxdur, özləri yanınızda dayanacaqlar. Günorta daha uğurlu olacaq. Faydalı işlər üçün çox uyğundur, siz onların öhdəsindən tez gələcəksiniz, demək olar ki, səy göstərmədən istədiyiniz nəticəni əldə edəcəksiniz. Dostlarınızı ziyarət etmək və ya onları öz evinizə dəvət etmək üçün doğru vaxtdır. Bir neçə vacib işi həll etməyi, əvvəllər çox mürəkkəb görünən məsələlərin öhdəsindən gəlməyi bacaracaqsınız. Tez bir zamanda nəyin faydalı ola biləcəyini öyrənəcək, çox şeyləri qavrayacaqsınız. İndi əldə edilən biliklərin yaxın gələcəkdə faydalı olma ehtimalı var, başqaları ilə ümumi dil tapmaq həmişə asan olmur. Düşündüyünüzü deyirsiniz, hamının xoşuna gəlmir. Bununla belə münaqişələrin qarşısı alınacaq. Heç kim mübahisə etmək istəməyəcək və bir kompromis tapmaq o qədər də çətin deyil, sadəcə biraz cəhd etmək lazımdır. Xərçəng, pul və əmlakla, eləcə də iş və ya biznesinizlə bağlı mühüm məsələlərin həlli üçün yaxşı gündür. Biznes intuisiyanız çox kəskin olacaq. Onun göstərişlərinə qulaq asın və çox şey əldə edəcəksiniz. Çox güman ki, tərəddüd etmədən razılaşacağınız və peşman olmayacağınız təkliflər alacaqsınız. Köhnə tanışlardan, uşaqlıq və gənclik dostlarından xəbər tutacaqsınız. Onlarla ünsiyyət xoş və faydalı olacaq. Bu, maraqlı fikirlərə səbəb ola bilər, ideyalar verə bilər və yaxın gələcəkdə onların həyata keçirilməsi ilə həvəslə məşğul olacaqsınız. Asan gün deyil. Həmişəkindən daha çox xırda problemlər yaranacaq, narahat olacaqsınız. Yaxınlarınızla fikir ayrılıqları ola bilər. Mübahisələrdən və münaqişələrdən qaçmaq olar, amma etiraf etməlisiniz ki, bu sizin sayənizdə olmayacaq. Yeni işlər və faydalı fəaliyyətlər emosiyaların öhdəsindən gəlməyə kömək edəcək. Başınız işə qarışanda xırda şeylərə diqqət yetirməyi dayandıracaqsınız, əhvalınız nəzərə çarpacaq dərəcədə yaxşılaşacaq. Çox güman ki, kiçik məbləğdə pul qazancınız olacaq, lakin kiçik olsa da sizə yaxşı alış-veriş etməyə imkan verəcək. Maraqlı hadisələrlə dolu gündür. Yəqin ki, gözlənilməz görüşlər, çoxdan iştirak etmək istədiyiniz tədbirlərə dəvətlər olacaq. Faydalı tanışlıqlar yaranacaq, çoxlarında xoş təəssürat yaratmağı bacaracaqsınız. Bugün görüşdüyünüz insanlar sonradan peşəkar planlarınızı həyata keçirməyə kömək edəcəklər. Nağd pul gəliriniz olacaq və bunun çox faydalı olduğu ortaya çıxacaq. Bəzi planlaşdırılmamış alışlar edə, yaxınlarınızı sevindirə bilərsiniz. Günün ikinci yarısı ev işləri üçün münasibdir, onlar sizi heç yormayacaq. Şir, sakit, əlverişli gündür, ciddi iş üçün mükəmməldir. Siz əvvəllər qeyri-mümkün olan işlərin öhdəsindən gələcəksiniz, çoxdan müəyyən edilmiş məqsədə aparan sadə və qısa yolları tapa bilərsiniz. Bir çoxlarının intuisiyası düzgün qərarlar qəbul etməyə kömək edəcək. Hamını narahat edən ailə probleminin necə həll olunacağı bəlli olacaq. Günorta saatları maraqlı söhbətlər, sizin üçün vacib məsələlərin müzakirəsi vaxtıdır. Ətrafınızdakı insanlar bəzən işlərinizə qarışacaqlar, lakin bu sizi qıcıqlandırmayacaq, amma mütləq fayda gətirir. Gözlənilməz səfərlər mümkündür, bu şübhəsiz ki, sizi sevindirəcək. İstirahət, bəzi maraqlı və çox da yorucu olmayan fəaliyyətlər üçün yaxşı gündür. Ciddi bir şey planlaşdırmamaq daha yaxşıdır, istədiyiniz nəticəyə nail olmaq düşündüyünüzdən daha çətin ola bilər. Vacib məsələlərin müzakirəsi də təxirə salınmalıdır. Siz iddialarınızı sübut edə bilərsiniz, lakin heç kimi incitməmək olduqca çətin olacaq. Bir çoxları səfərlərdən faydalanacaqlardır. Bugün çoxdan ziyarət etmək istədiyiniz yerə gedə bilərsiniz, mütləq çoxlu müsbət emosiyalar və parlaq təəssüratlar olacaq. Axşam son vaxtlar taleyi sizi narahat edən insanla bağlı xoş xəbərlər gələcək. Xırda işlərdən narahat olmayın. Bugün sakit qalmaq çətin ola bilər, amma səy göstərməyə dəyər. Axı bu, nə dərəcədə yaxşı bacarmağınızdan, uğur qazanıb qazanmamağınızdan, çətin işlərin öhdəsindən gəlib gəlməməyinizdən asılıdır. Uzun müddət əvvəl qazanılmış təcrübəniz kömək edəcək. Köhnə qələbələri xatırlamaq faydalıdır, onlar irəliləməyə həvəsləndirəcək. Çox danışmamağa çalışın. Qız, xoş ünsiyyət, maraqlı görüşlər və faydalı tanışlıqlar günüdür. Siz vacib işləri həvəslə götürürsünüz, çoxları kömək etməyə hazırdır və tamamilə təmənnasızdırlar.
Bəzi vacib məqsədlərə çatmaq üçün həmfikir insanlardan ibarət komanda toplamaq asan olacaq. Bugün başlayan dostluq və ya romantik münasibət tez bir zamanda ciddiləşəcək. Pulla diqqətli olmalısınız. Bugün israfçılığa meyillisiniz, lazım olduğundan artıq xərcləyə bilərsiniz. Alış-verişə tələsməmək daha yaxşıdır. Bugün təkcə özünüzə deyil, ətrafınızdakilara da çoxlu yaxşılıq etmək üçün vaxtınız olacaq. Siz tamamilə yeni bir iş götürə bilərsiniz, prosesi tez başa düşə, nəzərə çarpacaq uğur qazana bilərsiniz. Faydalı ola biləcək məlumatları asanlıqla yadda saxlaya, iş prosesində sürətlə öyrənə bilərsiniz. Çox güman ki, işgüzar nöqteyi nəzərdən faydalı olacaq tanışlıqlar peşəkar mövqelərinizi möhkəmləndirməyə və ya karyerada yüksəlməyə kömək edəcək. Səfərlər xoş olacaq, xüsusən də dostlarla yola çıxsanız. Uğurlu alışlar mümkündür. Bugünkü alışlar sizi və yaxınlarınızı uzun müddət sevindirəcək. Sizi həqiqətən maraqlandıran hər şey üçün əla gündür. İntuisiyanız şübhəsiz sizə nə edəcəyinizi, nəyə nail ola biləcəyinizi söyləyəcək. Ola bilər ki, köhnə hobbinizə qayıtmaq istəyəcəksiniz və bu, sizə yenidən çoxlu müsbət hisslər yaşadacaq. Nağd pul gəliri və bahalı hədiyyələr istisna deyil. Günün ikinci yarısı gələcək satın almaları və həyata keçirilməsi bahalı olan mühüm planları müzakirə etmək üçün əlverişlidir. Ola bilsin ki, nəyə və necə qənaət edə biləcəyinizi başa düşəcəksiniz. Tərəzi, asan və əyləncəli gündür. Xüsusilə narahat olacağını hər hansı proqnoz yoxdur, vəziyyət əlverişlidir. Bir çox səyləriniz uğurla tamamlanacaq. Yaxşı fikirlər ortaya çıxacaq, planınızın həyata keçirilməsinə kömək edəcək insanları tapmaq asan olacaq. Rahat bir atmosferdə bəzi vacib məsələləri müzakirə etmək fürsətinə malik olacaqsınız və bu sizi sevindirəcək. Həll yolu tapmaq asan olacaq. Gün işləri qaydaya salmaq, lazımsız şeylərdən qurtulmaq üçün münasibdir. Bir çoxları üçün bu, gələcək üçün planlarını müəyyənləşdirməyə, ilk növbədə nəyə diqqət etməli olduqlarını görməyə kömək edəcək. Gələcək haqqında düşünmək üçün əla gündür. Xüsusi olaraq planlar və ya sadəcə xəyal qurmağınızın fərqi yoxdur. Hər halda əvvəllər heç kimin görmədiyi fürsətləri görmək şansı var. Köhnə tanışlarınızla məsləhətləşə bilərsiniz. Onlar şübhəsiz ki, sizə necə hərəkət edəcəyinizi söyləyəcəklər. Bu da məqsədə çatmağa kömək edəcək. Gözlənilməz təkliflər, bəzi qeyri-adi tədbirlərə dəvətlər mümkündür. İntuisiyanız sizə çox düşünmədən razılaşmağın daha yaxşı olduğunu söyləyəcək və yanılmayacaq. Günorta iş üçün gözəl ideyalar yaranacaq. Onları həyata keçirmək imkanı yaxın gələcəkdə ortaya çıxacaq. Yaradıcılıq üçün əlverişli gündür. Köhnə bir hobbinizi yada sala və ya tamamilə yeni bir iş görə bilərsiniz. Hər iki halda uğur qazanacaqsınız və çox əylənəcəksiniz. İşgüzar ideyalar ortaya çıxacaq. Onları həyata keçirməyə başlamaq üçün hələ tezdir, lakin təcrübəsinə etibar etdiyiniz insanlarla danışa bilərsiniz. Böyük məsləhətlər almaq üçün şans var. Gün romantik görüş üçün əlverişlidir. Əqrəb, səhər saatlarında başqaları ilə ünsiyyət qurmaq çətin ola bilər. Fikrinizi hər zaman vəziyyətin tələb etdiyi qədər nəzakətlə və incəliklə ifadə etmək çətin ola bilər. Vacib məsələlərin müzakirəsini təxirə salmaq daha yaxşıdır. Günortadan sonra hamı ilə ortaq dil tapmaq xeyli asan olacaq. Günün qalan hissəsi sakit keçəcək, xoş xəbərlər gətirəcək və son vaxtlar sizi narahat edən suallara cavab təmin edəcək. Gələcək üçün planlar barədə qərar verə, planlarınızı həyata keçirməyə kömək edə biləcək insanların dəstəyinə üz tuta bilərsiniz. Parlaq, hadisələrlə bol gündür. Təcrübə aparmağa, yeni üsullar tətbiq etməyə və yeni bir şey sınamağa hazır olanlar çoxlu müsbət emosiyalar qazanacaqlar. Yaradıcılıq həvəsi yüksək olacaq, dərhal həyata keçirilə bilən gözəl ideyalar yaranacaq. Köhnə tanışlarla ünsiyyət sevindirəcək, sizi mükəmməl başa düşəcəklər. Ehtiyat lazım olan yeganə sahə puldur. Lazımsız xərclərdən çəkinin, sövdələşmələrə və alış-verişə tələsməyin. Hər hansı maliyyə sənədlərini imzalamazdan əvvəl diqqətlə öyrənin. Ciddi iş, çətin məsələlərin həlli üçün yaxşı gündür. Diqqəti tez cəmləməyi, düzgün prioritetləşdirməyi və vaxtında vacib ola biləcək detallara diqqət yetirməyi bacaracaqsınız.
Baxışları sizinkinə bənzəyən insanlarla ümumi dil tapmaq asan alınacaq. Qalanları ilə qızğın mübahisə edə bilərsiniz, amma faydalı müzakirələr də baş tutacaq. Bu vəziyyətdə çox işləməmək vacibdir. Biznesdə fasilə sizə zərər verməyəcək, eləcə də gəzintiyə çıxmaq faydalı ola bilər. Günortadan sonra kiçik səyahət və ya xoş gəzinti planlaşdırın, dərhal özünüzü yaxşı hiss edəcəksiniz. Oxatan, xoş təəssürat yaratmaq istədiyiniz biri ilə görüşmək üçün yaxşı gündür. Ən yaxşı keyfiyyətlərinizi görməmək mümkün deyil və hətta ən tələbkarlar da cazibədarlığınıza biganə qalmayacaqlar. Ümumi planları müzakirə etmək yaxşıdır. Bu cür söhbətlər ruhlandırıcıdır, diqqəti cəmləməyə kömək edəcək. Yaxın günlərdə həyata keçirməyə başlayacağınız bəzi qeyri-adi ideyalar yarana bilər. İntuisiyanıza qulaq asın, o sizə necə hərəkət edəcəyinizi mütləq söyləyəcək. Tələsməyin. Bu, şübhəsiz ki, çox tərəddüd etmədən və ya ilk təəssüratlara etibar etmədən böyük qərarlar qəbul etmək üçün uyğun bir gün deyil. Mövcud vəziyyəti anlamaq, planlar üzərində qərar vermək bir az vaxt tələb edir. İntuisiyanıza qulaq asmağa dəyər, kənardan gələn məsləhətlər nadir hallarda faydalı olacaq. Xırda məsələlərdə şanslısınız və bu sevindirir. Mümkündür ki, uğurlu bir təsadüf sizi maraqlı ideyalara çəkib aparsın, yaxın gələcəkdə nəyə diqqət yetirəcəyinizi söyləysin. Gözlənilməz hədiyyələr və sürprizlər ehtimal olunur. Vacib məsələlərin müzakirəsi üçün əlverişli gündür. Siz təkcə başqalarını sakitcə dinləməyi və onlarla ortaq dil tapmağı deyil, həm də heç vaxt açıq danışmayan və əsli maraqlarını gizlətməyə üstünlük verən insanların düşüncəsində nə olduğunu təxmin etməyi bacarırsınız. Belə bir bacarıq ünsiyyətdə həm ciddi səhvlərdən, həm də xoşagəlməz anlardan qaçmağa kömək edəcək. Həyatınızda mühüm rol oynayacaq qeyri-adi görüşlər, tanışlıqlar ehtimal olunur. Vaxtilə sizin üçün çox vacib olan əlaqələri bərpa etmək üçün münasib gündür. Oğlaq, asan, xoş, ruhlandırıcı və maraqlı bir gündür. O, son vaxtlar haqqında düşündüyünüz suallara cavablar və ya gələcəklə bağlı planlarınız barədə qərar verməyə kömək edəcək xəbərlər gətirə bilər. Dostlarla ünsiyyətə şad olacaqsınız. Ümumi dil tapmaq çətin deyil, bir-birinizi mükəmməl başa düşəcəksiniz. Günün ilk yarısı yaradıcı fəaliyyətlər, fantaziyanıza sərbəstlik verməyə imkan verən istənilən fəaliyyət üçün münasibdir. İkinci yarıda bəzi gündəlik məsələlərlə məşğul ola, ev üçün faydalı şeylər ala bilərsiniz. Doğru seçim etməyinizdə yaxınlarınız kömək edəcək. Yeni bir iş götürə bilərsiniz. Çox güman ki, uğur qazanmağın yollarını tez başa düşəcəksiniz və ilk qələbələri qazanmaq çətin olmayacaq. Köhnə tanışlar, bir vaxtlar birlikdə işlədiyiniz və ya sadəcə ümumi planlar qurduğunuz insanlar həvəslə kömək edəcəklər. Əvvəllər yalnız işgüzar xarakter daşıyan münasibətlər dostluğa çevrilə bilər. Gün xoş sürprizlər, hədiyyələr və yaxşı alış-veriş vəd edir. Son zamanlar sizi narahat edən maliyyə məsələləri uğurla həll oluna bilər. Bəziləri maraqlı iş təklifləri alacaqlar. Maraqlı hadisələrlə dolu gündür. Yaxşı ideyalarınız yaranacaq, tanışlarınızdan birinin təklif edəcəyi cəsarətli bir planla məşğul ola bilərsiniz. Diqqətli olmağı unutmayın. Sərgüzəştlər və riskli təşəbbüslər üçün bu əlverişli gün deyil, belə işlərdə bəxt çətin ki, sizi dəstəkləsin. Bir çox yeni şeylər və tezliklə nəyin faydalı olacağını öyrənə bilərsiniz. Hər şeyə maraq göstərirsiniz. Ətrafınızdakı insanlar bunu bəyənir, suallarınıza həvəslə cavab verirlər. Günortadan sonra xoş təəssürat yaratmaq istədiyiniz insanlarla görüşmək üçün əla zaman kəsimidir. Dolca, çox şeyə nail olmaq iqtidarında olduğunuzu hiss edirsiniz və burada intuisiyanız sizi aldatmır. Ulduzlar sizin tərəfinizdədir, çox işləriniz yaxşı gedəcək. Çox vaxt vacib qələbə qazanmaq üçün lazımi anda lazımi yerdə olmaq kifayətdir və siz uğur qazanırsınız. Çox fərqli insanlarla ortaq dil tapmaq asandır, hətta rəqibləri belə tez bir zamanda öz tərəfinizə çəkə bilərsiniz. Axşam romantik görüş və ya çoxdan məmnun etməyə çalışdığınız insanla görüş üçün idealdır. Çox şeyə qadir olduğunuzu hiss edirsiniz və çətin işlərə həvəslə girirsiniz. Başladığınız işi tez bitirməyi bacaracaqsınız, heç bir ciddi çətinlik yaranmayacaq. Bir anda bir neçə məsələni həll edə bilərsiniz, çaşqınlığa yol verməyəcəksiniz.
Sövdələşmə və alış-veriş üçün əla gündür. Pulla əlaqəli hər şeydə intuisiyanıza arxalana bilərsiniz. Bir işin açılması və ya inkişafı ilə bağlı yeni planların ortaya çıxması mümkündür. Tezliklə diqqətinizi onların həyata keçirilməsinə yönəldəcəksiniz. Gün olduqca yorucu görünə bilər. Həll edilməli olan çoxlu xırda problemlər var və çətin ki, onları sizdən yaxşı kimsə idarə edə bilsin. Ola bilər ki, gözlənilməz hadisələrə görə bəzi xoş görüşləri, planlaşdırılmış əyləncələri təxirə salmalı olacaqsınız. Bu, çətin ki, sizi sevindirsin. Amma gün həm də xoş anlar gətirəcək. Məsələn, sevgi sürprizləri, eləcə də çox xoşbəxt olacağınız əlamətlər ehtimalı yüksəkdir. Günorta yaxınlarınız və ya sizin üçün əziz olan digər insanlarla bağlı xoş xəbərlər vəd edilir. Balıq, demək olar ki, səy göstərmədən çətin işlərlə bacaracaqsınız, əla nəticələr əldə edə bilərsiniz. Çox fərqli insanlarla asanlıqla ortaq dil tapacaq, ilk dəfə gördüyünüz insanlarla və əvvəllər mübahisə etdiyiniz adamlarla da tez razılığa gələ bilərsiniz. Bəzən başqalarının işinə qarışmalı olacaqsınız. Bunu heç kimi incitmədən, nəzakətlə və incəliklə etməyi bacarırsınız. Çoxları köməyinizə görə minnətdar olacaq. Günorta sevənlər üçün romantik sürprizlər vəd edilir. Bərəkətli və maraqlı gündür. Siz hətta çətin işlərin də öhdəsindən həvəslə gəlirsiniz. İntuisiyanız sizə uğur qazanmağın çətin olmayacağını söyləyir və bu səhv deyil. Doğrudan da indi bəxt sizin tərəfinizdədir. Gün son vaxtlar ortaq dil tapmaqda çətinlik çəkən insanlarla münasibətlərdə yaxşılığa doğru dəyişikliklər vəd edir. Əvvəllər çoxlu mübahisələrə səbəb olan məsələləri sakitcə müzakirə edə bilərsiniz. Yaxşı vaxt keçirməyinizə də heç nə mane olmayacaq. Son zamanlar sizi narahat edən məsələlərin uğurla həll oluna biləcəyi gündür. Burada təşəbbüs göstərmək faydalı olacaq, nüfuzlu insanlar tərəfindən həvəslə qarşılanacaqsınız. Əzmkarlığınız başqalarının ilk maneədə əvvəl geri çəkildiyi yerlərdə əla nəticələr əldə etməyə kömək edəcək. Günün birinci yarısı bəzi praktik məsələlərə, real problemlərin həllinə həsr olunacaqsa, ikinci yarıda daha çox şey istəyəcəksiniz, bəşəriyyətin üzləşdiyi qlobal problemlər haqqında düşünəcəksiniz. Gücünüzü çox da yüksək qiymətləndirməyin. Dünyanı tək başına yaxşılığa doğru dəyişə bilməyəcəksiniz.